Çıxış edir Salah Oban Uşabə. İnci mirvari deyil, əməkdir mənim adım. Həyatımda bir gündə əməksiz yaşamadım. Odur məni hər zaman bir dost kimi dindirən, odur mənə sevdirən hər an böyük varlığı. O körpəmin gözünün şirin gülüşləridir, ömrümün günəşi bir bahar səhəridir. Odur ancaq ən yaxın, əziz doğma sandığım, ağır zamanlarımda hər vaxt arxalandığım, evimin, aləmin odur bəxtiyarlığı. O xəyanət bilməyən yaxın bir dostdur bizə, onu həmdəm eyləyən hər an ömrümüzə. Biz üç dostu qəzəldən, qəlbim, əməyim və mən. Ölkəmizdə hər bir iş peşə şərəflidir, evlərə sevinç bəxş edən, onların sevinci ilə sevinən, kədəri ilə kədərlənən paştalyon peşəsi də buna layiqdir. Öz işini yerinə yetirən zaman gözləri yolda qalan, məktub müjdəsi gözləyən anaların qınağı ilə qarşılaşır, danlanır, ancaq bundan incimir, hətta müəyyən məqamlarda onları haqlı da sayır. Elə isə gəlin Süleyman Rüstəmin Ana və Paştalyon şeirinin səhnəciyinə baxaq. Çıxış edir Hüseynova Gülnarə, Babayeva Aləmzər, Qasımova Amin. Dörd ay vardı ananın, gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Sorurdu, balam hanı, hər cəbhədən gələndən. Ondan xəbər gəlməyir, xəbər gəlir öləndən. Yerəmi batdı oğlum, göyəmi çıxdı oğlum. Bəlkə mən yanılmışam, əzəldən yoxdur oğlum. El bilir uşaqlıqdan, ona xələf olmayıb. Ürəyimə damıb ki, oğlum tələf olmayıb. Səbəb nədir ki, yazmır? Anaya bir zəkağız. Oğul, oğul! Deməkdən qabar oldu dil, ağız. Qəlbindəki ilk yara təzə idi, bu ilki idi. Onu bu hala salan növbarı idi, ilki idi. Qalxırdı yatağından, dan yeri söküləndə, hər qapı açılanda, hər qapı döyüləndə, dikilirdi ananın gözləri bir nöqtəyə, sevinirdi. Oğlumdan bəlkə məktub var, deyə. Dörd ay vardı ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Tanımayan tapılmaz məhlədə paçdalyonu. Hamı istərdi onu, hamı sevərdi onu. Onu tanıyardılar adamlar addımından. Bir bayramdı, çantası dolu gəldiyi zaman. Ana yaşat xəbərlər gətirmişdi vaxtı ilə. İndi kağız almayan ana gələrək dilə. Söylədi paçdalyona bir neçə acı kəlmə. Məktub olmasa bir də sən bu həyətə gəlmə. Paçdalyon söz demədi, dilsiz dayanıb durdu. Elə bil dağ başında onu ildırım vurdu. Ananın gözlərində sual gördü bir yığın. Başını yerə dikib, dayandı xeyli dalğın. Sinəsini ötürüb, sonra küçəyə çıxdı. Fikirlər, düşüncələr həssas qəlbini sıxdı. Deyirdi öz-özünə, ananın haqqı vardır. Geniş dünya oğulsuz, onun qəlbinə dardır. Dörd ay vardı, ananın gözləri yol çəkirdi. Başqa bir dərdi yoxdu, oğul dərdi idi dərdi. Günlər keçdi, paçdalyon bu həyətə gəlmədi. Ana gözü ilə onu çox aradı, görmədi. Bütün həyətdəkilər öyrəşmişdilər ona. Hamı dedi, görəsən nə oldu paçdalyona? Bu qoca paçdalyon da anaya bir dərd oldu. Yolunu gözləməkdən hər gün gözü dörd oldu. Heç olmasa paçdalyon bu həyətə gələndə, məktub alan qonşular sevinəndə, güləndə, oğlunu xatırlayıb sevinirdi ana da. Sevincindən hamının pay düşürdü ona da. Ana düşündü, bəlkə qəlbini qırdım onun. Kim bilir, nə gəlibdir başına paçdalyonun? Bəlkə onun da oğlu qanlı döyüşlərdədir. Kim bilir, bəlkə o da mənimlə bir dərddədir. Xəstədir, baxan yoxdur bəlkə də paçdalyona. Evlərini bilsəydim, bir baş çəkərdim ona. Bundan artıq nə gələr, nə gələr ki əlimdən? Kaş ki o sözlər mənim çıxmayaydı dilimdən. Məktub gətirməsə də qoy gəlsin, görək onu. Sevir bir ana kimi bu dərdli ürək onu.
dərdli ananın artdı indi birə 10 dərdi. Bir doğma oğul dərdi, bir də paçtalyon dərdi. Bir gün küçə qapısı açıldı çox sürətlə. Qonşular çıxdı evdən təəccüblə, heyrətlə. Gördülər ki, paçtalyon əlində məktub gəlir. Elə bir caynağında qartal ov tutub gəlir. Aldılar bir qırpımda paçtalyonu dövrəyə. Məktub kimədir? Söylə, niyə demirsən, niyə? Zilləyib gözlərini ananın gözlərinə. Paçtalyon qanaq taxdı öz şirin sözlərinə. Bundan neçə gün əvvəl məndən küsən, inciyən, məktub olmasa bir də bu həyətə gəlmə deyən, mərhəmətli möhtərəm anayadır bu kağız. Hamı bir səslə dedi, gözlərin aydın, ay qız. Ana gözləri yaşlı ətir saçdı dilindən. Tez öptü paçtalyonun məktub verən əlindən. Səməd Vurğunun muğam payaması. Söz edir Xasməmmədova Əsmər, Məmmədova Səkinə, Tağıyeva Qəndirə, Allahverdiyeva Gülay, Babayeva Aləmzər, Verdiyeva Fidan, Qasımov Amin, Sultanova Aytəc, İsmailova Günay. De, yolun düşdü mü muğam düzünə? Piyada gəzdin mi? Çölləri sən də. Söz qoşub ceyranın qara gözünə. Dincini aldın mı bir göy çəməndə? Yerdən ayağını quş kimi üzüb, yay kimi dartınıb, ox kimi süzüb. Yenə öz sürünü nizamla düzüb. Baş alıb gedirsən hayana ceyran. Əzəldən meyrini salıb çöllərə. Bəxtini tapşırdın bizim ellərə. O qara gözlərin düşdü dillərə. Dişlərin oxşayır mərcanə ceyran. Bir məsəl qalmışdır ata-babadan. Uçarda turacdır, qaçarda ceyran. Bir mən deyiləm ki, hüsnünə heyran. Şöhrətin yayılıb hər yana ceyran. Sükuta qərq olmuş ürəyimlə mən. Keçirəm yenə də Muğan çölündən, yanında balası yağış gölündən, əyilib su içir bir ana ceyran. On addım kənarda yatmayır təkə, gəzinir oylağa baş çəkə-çəkə. Gələn qaraltıdır, yoxsa təhlükə, bir özünə baxır, bir ona ceyran. Ofçu insaf verə keçmə bu düzdən, o çöllər qızını ayırma bizdən. Qoyma ağrı keçə ürəyimizdən, qıyma öz qanına, qoyana ceyran. Nə gözəl yaraşır muğana ceyran. İndi yavaş-yavaş addımlayaraq, çəkilənib gedirəm kür qırağına. Bir söyüd altında fikrə dalaraq, baxıram hüzmülə qız bulağına. Bir yanım kür çayı, bir yanım çəmən, sahillər döyünüb titrəyi zağ-zağ. İndi söhbət açım 15 il qabaq. Kürüstə baş verən bir faciədən. Fəlakət, fəlakət, yenə kür daşır. Suya qərq olacaq yenə zəmilər. Dəli kür qızışıb, həddini aşır. Baş-başı gəlmişdir ölümlə hünər. Yox, yox, danışmayır, dinməyir göylər. Kür isə yavaş-yavaş yatıb lal axır. Gecə çox uzanır, doğmayır səhər. Dalğalar qoynunda bir xəyal axır. O bəzən qışqırır, haray çəkərək, sahilə çatmayır fəqət səsküyü. Axır, bir nazənin, bir gözəl mələk, axır, barmağında nişan üzüyü. Odur, bax, şir kimi atılır suya, sən inan biçdiyin o gənc qəhrəman. Nə ölmə baxır, nə də qorxuya, qutarmaq istəyir səni bu dardan. Nədir çəməndəki o qoşa məzar, o baş daşlarına yazılan nədir? Kölgəmi salmışdır ona ağaclar. Sən elə bilmə ki, bu əfsanədir. Ay yanır gecələr, bağrı qan kimi. Bu qoşa məzara eşq olsun deyə. Kürü də tutduğuna peşman kimi. Çəkilmiş sahildən biraz geriyə. Oxucum, qəmləndi ürəyim biraz. Saraldın deyəsən qış günəşi tək. Eləsə mətləbi, sözü dəyişək. Bir başqa söhbətə indi qulaq az. İndi yanımca gəl, yapış əlimdən. Bir muğan qızına müsafir gedək, gözəl bir aləmi ziyarət edək. Unut, o bayaqki faciəni sən.
kəndində Salmalı adlanan bir kəndciyəz var. Onun dörd yanında yaşıl tarlalar. Seyrək ağaclar qamışlıqlarda, yam yaşıl görünür lap son baharda. Üz-üzə durmuşdur suvaqlı damlar, hay verib hay alır gümrah adamlar. Qızlar su götürür lilli arxlardan, kür üstə qurulmuş dəmir çarxlardan. Polad motorlardan dağlan səda, göy gürültüsü tək gəzir havada. Yerdə car çəksə də çarxların səsi, ot tutub yansa da göyün nəfəsi. Ceyranlar düzlədir, quşlar yuvada. Ay keçdi, il keçdi, ikinci dəfə yolum yenə düşdü o kənd tərəfə. Tarlada üç dəstə qız yarışırdı. Tərpənib əsdikcə səhərin mehi, ot tutub axır damla damla şahların şehi. Mulanın pambığı faraş gələndə, qozalar gül açıb üzə güləndə, qızlar iş günündə ipək böləndə, könüllər mülkündə ilk bahar olur. Uğurlu yaranmış onun ayağı, mehri, ülfəti var insan sayağı, zərdüşlər yurdunun ana torpağı, günəşin eşqi ilə kəmənzar olur. Quraqlıq keçəndə tez solur gülü, durur yetim kimi boynu bükülü, başlanır ellərin kasadlıq ili muğanın başına dünyadar olur. Yəyə tapşıranda öz yerini yaz, gündüzlər gün istər, gecələr ayaz, suyunun vaxtı da ötəndə biraz, qaşqabaq sallayıb pür qubar olur. Yox, dil açır muğan, o qızmış pələng, bir qarış dəmiyə də qalmasın gərək, gəlir mingə çevir haray çəkərək, səhralar eşidib xəbərdar olur. Zamandır, qanlı kür, qaçma meydandan, çıxar qılıncını bu mən, bu da sən, qoy sənin arxanda dursun yaradan, mənsə qüvvət alım ellər gücündən. Üstünə gəldikcə külünglər, bellər, açma öz ağzını bir əjdaha tək, qanlı kür demişdir adına ellər, hisli sularınla pəncələşərək. Car çəkir çarxların çaxnaşıq səsi, car çəkir, qışqırır nəhəng motorlar, qızır baltaların polad pəncəsi. İldırım, ildırım vurur bozdağı, o daşlı, qumsallı, gilli torpağı. Udur lay lay, udur ekskavatorlar, ay salır, qışqırır nəhəng motorlar. İnsanlar qaynaşır, meydan darısqal, ürəklər, nəbizlər sürətlə vurur. Qatarlar, avtolar gəlir dalbadal, keçici bayraqlar yan-yana durur. Ürəklər, nəbzlər sürətlə vurur. Od tökür, od tökür günəş ağzından, torpağın nəfəsi təngiyir ərdən, yanğınlar yaxsa da yerə göylərdən, əlişdən soymaz ürək arzudan. Dağlarla, daşlarla pəncələşərək insan istiqbalı salama gəlir, ayların, illərin ömrü gödəlir. Saatlar dolanır saniyələr tək, şair, bu fəlsəfən qalsın bir yana, yaxın get, salam ver o qəhrəmana, sən onun əlini söz əlinlə, bir loğman kimi də qəlbini dinlə. Sellər, sular qudurmasın, qurğumuzu uçurmasın, qayaları sökün, sökün, sement verin, beton tökün, qəlbi daşdır, nədir yerin? Sement verin, sement verin, baltaları ehtiyatla, yola getməz dəmirlə daş, tez ol yoldaş, çoxalt toku, tez ol getdi günün çoxu, axşam olub qaralmamış, üfüklərin çatıq qaşı, şaxta düşüb qaralmamış, dağı daşı, qayaları sökün, sökün, sement verin, beton tökün, sellər, sular qudurmasın, qurğumuzu uçurmasın. Əridəcək sarvan dağı, ildırımdır əl əyağı. Nə yorulur, nə dincəlir, nə gözünə yuxu gəlir. Başında bambaşqa bir sevdası var. O da Fərhad kimi dağ uçurur, bax. Fərhad əfsanədir, xəyaldır ancaq. Xəyallar nə qədər şirin olsa da,
insanın nəfəsi xoşdur dünyada. Bəs kimdir, nəçidir bizim qəhrəman? Söhbəti burdaca başlayaq ondan. Ekskavator sözü yoxdur Sarvanımın öz dilində. Ancaq ona həmdəm oldu öz yurdunda, öz elində. O gündən ki bizim Sarvan kür üstünə ayaq bastı, bu sehirkar maşınların dillərinə qulaq astı. Dinlədikcə maşınların, dəmirlərin sərt səsini, oğutduqca motorların odlu, hisli nəfəsini. Biraz qorxdu, biraz çaşdı, gözlərindən yuxu qaçdı. Ara bir də anıb yenə qalın topçu meşəsini, yada saldı həsrət ilə maralların nərəsini. Yada düşdü nişanlısı, nazlı sular sonası da, öz oğlunu yola salmış ağ bir çəhli anası da. Ancaq geri qayıtmadı, dedi, yolum irəlidir. O duydu ki, düşündü ki, bu yüksəliş illəridir. Bu minvalla dost oldular, kiçik Sarvan, kiçik şəhər. Nəhəng, nəhəng motorların qəlbindəki döyüntülər, insanların, maşınların iş üstündə çaxnaşması, gecə vaxtı dəli kürün, gah qışqırıb, gah daşması, nağıl kimi yuva saldı Sarvanımın ürəyində. Odur, odur, qəhrəmanım toz içində nəfəs alır, ekskavator boz dağlara harari çəkir, nərə salır. Bir yay kimi çatılmışdır Sarvanımın qaş qabağı, bir-birinə qovuşdurur ayrı düşmüş iki dağı. O torpağın qatlarına işlədikcə dərin-dərin, torpaq tökür, qum dağıdır kör gözünə zülmətlərin. Mədəniyyət sarayının geniş səhnəsi gül çiçəklə bəzənmişdir, buyurun, baxın. Sədir baxır gah manyaya, gah da Sarvana, sonra birdən qaşlarını sıx-sıx çataraq deyir, Sarvan, bir ayda vaxtından əvvəl, gür alqışlar kəsir sədrin səsini boğan, kür boynuna lərzə düşür səs dalğasından, alqış deyir qəhrəmana odlu ürəklər, bütün salon qalxır ayağa, Sarvanımın ürəyi isə dönür bir dağa, gözlərində yuva salır gözəl diləklər, Manyanın da ürəyində bir günəş yanır. Onun da can otağında səhər oyanır. Bizim günlər belə keçir, iş ilə hünər. Şöhrət olur bu torpağın hər evladına. Alqışlayır, salamlayır onu ürəklər. Vətən mülkü heykəl qoyur onun adına. O kimdir? Kürsüyə gəlir vüqarla. Nə qədər sevinir, nə qədər şəndir. Elə bir gün doğub gəlir baharla. Hüsnünün şöləsi çəmən çəməndir. Yox, yox, nə günəşdir, nə də ki çəmən. Manyadır, manyadır o gözəl pəri. Onu tarlalarda çoxmu görmüsən? Ayazda, şaxtada donan əlləri. Nə boya görmüşdü, nə də bir əlcək. O indi qonaqdır mingə çevirdə, danışır kürsüyə sinə gələrək. Siz onu seyr edin, seyr edin bir də. Yoldaşlar, yarışdıq Sarvan ilə mən. Sizin yanınızda şərt bağladıq biz. Boyun qaçırmadıq öz vədimizdən. İşdə yorulmadı ürəklərimiz. Sarvan tezərindi yıxdığı dağı. Çünki ildırınmış əli, ayağı. Mən də çox çarpışdım, əlləşdim ancaq. Keçici bayrağı Sarvan alacaq. Şadam, sevinirəm ürəkdən buna, eşq olsun vətənimin iqid oğluna. Manya bu sözləri dediyi zaman şəfəqlər tökülür qaş qabağından. Onun üzü, gözü gülürdü bu dəm, gülürdü qəlbində doğrudan aləm. O sonra bayrağı verdi Sarvana, dostlar əl tutuşub gülümsədilər. Bəxtiyar Vahabzadənin şəhid anası şeyini çıxış edir Allah verdiyə və Gülay. İçindən alışıb o yana-yana, müşkül diləyini gətirirdilər. Məmurun önündə əylir ana, şəhid anasıya mənə rəhm elə.
şəhid anasıyam, zənnedir ana, dərdin çarəsidir bu iki kəlmə. Əslində millətin bağrından keçən qılınc yarasıdır bu iki kəlmə. Şəhid anasıyam, eşidin məni. O sustu, dayandı, gözləri doldu, könüllər dağlayan iki kəlməni bağlı qapılara açar bildi o. O hələ bildi ki, açar bildi, düşmür kilitlənmiş daş ürəklərə. Bəsdi təsəlliyə könül verdiyi, döyür qapıları o nahaq yerə. Şəhid anasıyam, naləyə bir bax, bu nalə bir qəlbi yumşaltmır ancaq. Biz niyə bu qədər özgə yanlıyıq, amma özümüzə soyuqqanlıyıq? Şəhid anasıyam, onun fəryadı məlum həqiqəti kölgələndirir. Ana dediyimiz o böyük adı analıq taxtından yerə indirir. Biz niyə bu qədər soyuqqanlıyıq?